Salam dəyərli izləyicilərim, kanalımıza xoş gəlmişsiniz. Bugün sizlər üçün PANBIQ kimi yumşaq bulka resepti hazırlayacam. Bunun üçün bizə lazım olacaq bir ədəd yumurta, bir böyük stakan süd, ilik süd, bir böyük qaşıq droj, çay qaşığının ucunda duz, bir qaşıq vanil, və bir qaşığı duruyaq və 2 qaşıq şəkər tozu böyük qaşıqla qarışdırırıq. İlk öncə içərisinə 3 stakan un əlavə edirəm, qarışdırıram. Mənə dəstək olmaq üçün videomu bəyənib paylaşsanız məni çox sevindirərsiniz. Sonra bir stakan un əlavə edirəm üzərinə və yoğururam əlimlə. Daha sonra üzərinə qaynadılmış çörəyə əlavə edirəm 60 qram. Hazırladığım xəmirin üzərinə streslə bağlayıb 30 dəqiqə gözlədirəm. Budur dəyərli izləyicilərim, xəmirimiz acıdı, yumşaq. Sonra xəmiri 2 hissəyə bölürəm. Bıçaq köməkliyi ilə kündələri ayırıram. Sonra xəmiri açıram. Xəmirin içərisinə alma cimi əlavə edirəm. Daha sonra xəmiri bağlayıram və yuvarlaq vəziyyə gətirirəm. Hazırladığım bulkaları bir qabın içərisinə əlavə edib yarım saat gözlədirəm. Sonra üzərinə süd əlavə edirəm. Göndərirəm sobaya. Pişmə vaxtı olacaq 180 dərəcənin 25 dəqiqəyə.
Və budur, dəyərli izləyicilərimiz, reseptimiz tam vəziyyətdə hazırdır. Hazırlayıb yenə hər kəsə xoş olsun. Fikirlərinizi gözləyirəm.